Dünya bazarlarında xam neftin qiyməti cüzi ucuzlaşıb. London qitələrarası birjasında keçirilən ticarət əməliyyatlarında Brent neftinin dəyəri 0,23% azalaraq 1 barelə görə 76 dollar 53 sent təşkil edib. Light markalı neftin 1 barelinin qiyməti isə 0,32% azalaraq 72,9 dollara bərabər olub. New York birjasında isə təbii qazın qiyməti yenidən azalıb. Belə ki, iyul ayında çatdırmaq şərti ilə təbii qazı olan futures qiyməti 1 milyon BTU-ya görə 0,22% azalaraq 2264 dollar təşkil edib. Qızıl və gümüşün qiyməti isə artıb. New York'un COMEX əmtəa birjasında qızılın 1 troya unsiyasının qiyməti artaraq 1977 dollara bərabər olub. Gümüşün 1 unsiyasının qiyməti isə 23,7 dollar təşkil edib.